Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün may ayının 25-i, 2024-cü il. Buyurun baxın, 3 baş yan balalı inək satılır. Videoya sona qədər baxın. Mallardan məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inək mal sahibinin dediyinə görə 4-cü qarına doğub, təzə doğub. Yanında super simental bir dənə erkək balası var. Südü səhər axşam 20 litr. Qiyməti 3000 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Buyurun, baxın əziz qardaşlar. Kim almaq istəyirsə əlaqə saxlaya bilər. 3 baş maldır. Videoya sona qədər baxın. Mallardan məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu düyə mal sahibinin dediyinə görə 2-ci qarına doğub, 5 gündür doğub, dişi balalıdır. Südü səhər axşam 15-16 litr. Qiyməti 3000 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri olacaq. 5 gündür doğub, mal sahibinin dediyinə görə. 2-ci qarınadır. Südü səhər axşam 15-16 litr. Qiyməti 3000 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Kim almaq istəyirsə geçsin, baxsın, sağsın, yoxlasın, alsın. Buyurun, baxın əziz qardaşlar. Ünvan da Cəlilabad rayonu. Real alıcılar bu üçün əlaqə saxlasın. Buyurun, baxın əziz qardaşlar. 2-ci qarına doğub. Belə bir düyədir. Əziz qardaşlar, gördüyünüz bu inəkdə 4-cü qarına doğub, erkək balalıdır. Südü səhər axşam 10 litr. Qiyməti 2300 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri olacaq. Buyurun, baxın əziz qardaşlar. Kim almaq istəyirsə əlaqə saxlasın. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Real alıcılar geçsin, baxsın, sağsın, yoxlasın, alsın. Kanalımıza da abunə olub, videolarımızı bəyənməyi unutmayın ki, belə satılan mallardan xəbərdar ola bilər.